Respublika ərazisində hər il olduğu kimi heyvan mənşəli yoluxucu xəstəliklərə qarşı bir sıra tədbirlər həyata keçirilir. Heyvanlardan qan analizləri alınır, lazımi vaksinlənmə işləri görülür. Saatlı rayonu da kənd təsərrüfatı ilə tanınan bölgələrimizdəndir. Kütləvi yayıla biləcək xəstəliklərin qarşısı alınması üçün cari ildə 65554 baş iri buynuzlu heyvanda dabağa qarşı profilaktik tədbirlər görülüb. Bununla yanaşı 65567 baş iri buynuzlu heyvanda və 1961 baş atda qarayara xəstəliyinə qarşı vaksinlənmə işləri həyata keçirilib. Eyni zamanda 64669 baş heyvanda nodulyar dermatitə qarşı lazımi profilaktik işlər aparılıb. Bundan başqa quşlar arasında xəstəliyin qarşısı alınması üçün lazımi profilaktik tədbirlər həyata keçirilib. Hal-hazırda heyvanlardan qan nümunələri də alınır və lazımi tədbirlər görülür. Bununla bərabər olaraq xırdabuynuzlu heyvanlar arasında 3-8 aylıq olanlarda bruselyoza qarşı göz damcısı həyata keçirilir. Aparılan bu tədbirin heyvanlarda müsbət nəticə verəcəyi bildirilir. Belə ki, bu damcının sayəsində heyvanlarda 5 il müddətində yarana biləcək ciddi bruselyoz xəstəliyinin qarşısı mütləq alınır. Vaksinlənmə işləri bir neçə gündür ki, aparılır. İşlərin vaxtında yekunlaşdırılması üçün həkim baytarlar təsərrüfatlara səfərbər edilir. Qeyd edək ki, Saatlı rayon baytarlıq idarəsi 12 sahə məntəqəsi və 40-dan çox işçisi ilə fəaliyyət göstərir. Sahə məntəqələrində dərmanların saxlanılması üçün soyuducu kameralar da mövcuddur. İdarə tərəfindən rayon ərazisində 66684 baş iri buynuzlu, 100334 baş xırda buynuzlu heyvana tibbi xidmət edilir. Həmçinin rayon ərazisində 282000-dən çox quş vardır ki, onlar da baytarlıq idarəsi tərəfindən lazımi xidmətlər göstərilir. Gülü Əliquliyeva, Aydın Yavərzadə, Dünya TV.